Sağlam Yaşam kanalına hoş geldiniz. Videoya keçməzdən öncə, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Zülal, dəmir və kalsium cəhətdən zəngin olan badamın faydaları saymaqla bitmir. Tərkibində yüksək nisbətdə yağ olan badam normada yedikdə sağlamlığa faydalıdır. Badamın bəlkə də çoxlarına məlum olmayan faydaları ilə sizləri tanış edirəm. Hamilə qadınların südünü artırır və körpənin inkişafına kömək olur. Tərkibində olan yağlar çəki azaltmağı asanlaşdırır, insanı tox tutur. Bu səbəbdən də ara paylarda 10-15 ədəd badam yemək olar. Çiğ, duzsuz və qovrulmamış badama üstünlük versəniz, daha çox faydasını görərsiniz. Badam bədən və zehnin yorğunluğunu aradan qaldırır. Böyrək, sidik kisəsində irtabı yox edir. Öd daşlarının yaranmasının mani olur. Tərkibində olan yağ turşuları və fermentlər ürək damar xəstəliklərindən qoruyur. Yaxşı və pis xolesterolun tarazlanması üçün badam olduqca faydalıdır. Pis xolesterolun yaratdığı xəstəliklərə tutulma ehtimalını azaldır. Fosfor, sümük sağlamlığının qorunmasında əhəmiyyətli təsirə malikdir. Yaşlandıqca artan sümük ağrılarının qarşısının alınması və dişlərin dayanıqlığının artırılması üçün mütləq gündəlik olaraq badam yeyilməlidir. Y vitamini baxımından zəngin olan badam antioksidan ehtiva etdiyi üçün ürək sağlamlığını əhəmiyyətli dərəcədə qoruyur. Tərkibində maqneziyum, fol turşusu olması ürək xəstəliklərindən də qoruyur və arteriyalarda ləkə meydana gəlməsinə mani olur. Qələvi baxımından zəngin olan badam immun sisteminin güclənməsini təmin edir. Bədənə daxil olan qeyri-sağlam maddələrin atılmasını təmin edən qələvi tərkibi sayəsində bədəni mümkün xəstəliklərdən qoruyur. Badam yağı və badam südü dərinin təravətli qalması üçün əhəmiyyətli rol oynayır. Bir çox nəmləndirici və təmizlik məhsullarında istifadə edilən badam gündəlikdə yeyildikdə dəri sağlamlığını qoruyur. Kalium tərkibi sayəsində qan təzyiqini tənzimləyir. Riboflavin, mangan və mis ehtiva edən badam enerjinin artmasını təmin edərək insanın aktiv olmasına dəstək verir. Pəhriz lifi baxımından zəngin olan badam sütun xərçənginin meydana gəlməsinin qarşısını alır. Yeməklərdən sonra yeyilən badam insulin və qlükozanın artmasına mane olur. Badam yemək şəkər səviyyəsini də nizamlayır. Lif baxımından zəngin olan badam qəbizliyin aradan qaldırılmasında təsirli qidadır. Araşdırmalara görə gündə 5 dənə badam yemək qəbizliyin aradan qaldırılması üçün kifayətdir. Kanalımın dəyərli izləyiciləri, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Yeni videolarda görüşənə dək.